Yasın Könüllüləri Təşkilatı və Carlsberg Azərbaycan Məsuliyyətli Sürücülük və Məsuliyyətli İstihlak üzrə təbliğata başlayıb. Ölkəmizdə məsuliyyətli sürücülük və məsuliyyətli istihlakın vacibliyini artırmaq məqsədi ilə tədbir keçirilib. Yasın Könüllüləri Təşkilatının təşkilatçılığı ilə həyata keçirilən tədbirdə Dövlət Yol Polisinin şöbə rəisi Polkovnik Vaqif Əsədov, Carlsberg Azərbaycan şirkətinin nümayəndələri və media nümayəndələri iştirak edib. 22 sentyabr 2021-ci il tarixində baş tutan tədbirdə məsuliyyətli sürücülük və məsuliyyətli istihlak üzrə təşviqat fəaliyyətləri istiqamətində Yasın Könüllüləri Təşkilatı və Carlsberg Azərbaycan şirkəti arasında uzun müddətli əməkdaşlığa start verilib. Əməkdaşlıq çərçivəsində qeyd olunan istiqamətdə Bakı, Gəncə, Sumqayıt, Bərdə və Quba regionlarında yaşayan vətəndaşlar arasında, eləcə də rəqəmsal mühitdə maarifləndirilmə işləri, həmçinin ölkədə ilbəil məlumatlıq səviyyəsinin artımının ölçülməsi üçün sorğu fəaliyyətləri icra olunacaq. Tədbirdə Yasın Könüllüləri Təşkilatının sədri Emilia Bayramova və Carlsberg Azərbaycan şirkətinin korporativ ünsiyyətlər üzrə rəhbəri Lalə Əfəndi iştirak etmişdi. Görüşdə Yasın Könüllüləri Təşkilatının sədri Emilia Bayramova çıxış edərək bildirmişdi ki, biz hər zaman Yasın Könüllüləri Təşkilatı olaraq könüllülərimizlə birlikdə müxtəlif ekoloji, humanitar və sosial istiqamətlərdə tədbirlər və layihələr həyata keçiririk. Bugün son dövrlərdə artan nəqliyyat hadisələrinə diqqət cəlb etmək məqsədi ilə bu tipli sosial maarifləndirilmə tədbirlərinin icra edilməsini vacib hesab edirik. Carlsberg Azərbaycan şirkətinin korporativ ünsiyyətlər üzrə rəhbəri Lalə Əfəndi qeyd etmişdi ki, bildiyiniz kimi Carlsberg Group məsuliyyətli istehlak məsələsinə böyük diqqət ayırır və dünyada ən böyük PV istehsalçıları ilə yanaşı GBRD təşəbbüsdə yaxından iştirak edir. Bu təşəbbüs çərçivəsində məsuliyyətli istehlak və məsuliyyətli sürücülük istiqamətində bir sıra layihələr həyata keçirilmişdi. Yasın Könüllüləri Təşkilatı ilə isə mövcud olan ekoloji istiqamətlərdə əməkdaşlığımızı yeni müstəviyyə daşımaq və gənclər arasında məsuliyyətli istehlak təbliğatına töhfə vermək arzusundayıq. Tədbirdə iştirak edən Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Polkovnik Vaqif Əsədov isə yol təhlükəsizliyi hadisələrində baş verən qəzaların səbəbinin içkili halda nəqliyyat vasitələrinin idarə edilməsi ilə bağlı olduğunu bildirmişdi. Xüsusilə bu istiqamətdə ölkəmizdə əhalinin məlumatlılığının artırılmasına ehtiyac olduğunu qeyd etmişdi. Elcan Teymurlu, Gülnar Ələmdar qızı, Patrol Az.